Masallı dayam, indi hamı deyir ki, görəsən Xoşqədəm xanım kimin qapısına gəlibdi? Mən, mənim gözəlim, mənim yaraşıqlı qəhrəman oğullarım Həsənlə Hüseynin anasının yanına gəlmişəm. Anamız tək böyütmüşdü bizi, iki qardaş. Eyni yerdə də döyüşürdük. Hətta mən yaralananda qardaşım, bir də əsgər yoldaşlarım da bir yerdə çıxartdılar məni. Qardaşımın yaralı olduğunu bildim. Mən ağlamaq tutdu. Üç nəfər şəhid oldu orada. Yəni bizim yanımıza düşən minamiyotdan. Qardaşım ağlayırdı. Gördüm özünü itirib. Dedim, narahat olma, yaxşı olacaq. Ona sürprizim var. Həsən Hüseynin bizim qazimiz Qarabağda döyüşən bugün belə deyək yaralanıbdılar, müalicələri gedir. Hal-hazırda hospitaldadılar. Mən də gəlmişəm analarının yanına. Bu gözəl, bu qəhrəman, bu bizim gözəl bacımızı siz də tanıyın. Əslində tanıdınız. Əslində tanıdınız, sən axtaramda izlədiniz. Amma indi bir də tanıdınız. Xoşqədəmi gəlib onun yanına. Necəsiz? Sağ ol, Allah köməyiniz olsun. Allah sizin də köməyiniz olsun. Şahlar halal olsun sizə. Sizin kimi qəhrəman anaların, bacıların qarşısında mən baş əyirəm. Qoy hər kəs izləsin bu qadını, görsün ki, necə oğullar böyüdübdür. Həsənlə Hüseynim, onlara qurban olaram. Sənə sürprizim var. Sağ ol. Ot maşına gedək. Gəl, aparam, sürprizim var. İndi deyəcəksiniz, nə, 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 nə. İcazə verirsən. Otur oradan. Açın bir dənə, Azər, kömək elə bacıya. Gedirik, gedirik. Ona sürprizim var, əziz izləyicilərimiz. İndi... Siz de izleyin. Gəldik. Bura sən gətirmişəm. Çox sağ olun. Yəqin ki, indi tamaşaçılarım da deyirlər ki, görəsən bu gözəl xanıma iki qəhrəman oğul yetişdirən, tək başına övlad böyüdən bu gözəl xanıma Xoşqədəm xanım nəyi sürpriz edəcəkdi? Sürprizi nə olacaqdı? Xanım, çox sürpriz. Sağ olun. Gördüyün bax ev, gördüyün təməlini qoyduq. Gözün aydın olsun, xeyirli uğurlu olsun. Oğlanlarını burada evləndirəsən, toy eləyəsən. Xoş gördük sizi. Əliniz, qolunuz var olsun, işiniz irəli olsun. Allah sizi həmişə yaxşı işlər görməyi, belə evlər tikməyi sizə nəsib eləsin. El eləyin ki, Novruz bayramını Həsənlə Hüseynlə keçirəcəyəm. Mən həmişə bunu efirdə deyirəm. Bir daha da bu hadisə göstərdi ki, həqiqətən əgər qardaş, ata, ana, yıxılan birinə, ayağı büdürəyən bir ailə üzvünə dəstək versə, hər şey yaxşı olar. Bax, bu gözəl bacımın qardaşı onun yanında oldu, ailəsi onun yanında oldu. Tək başına böyütdü iki uşağı. Vətənimiz üçün qəhrəman balalar böyütdü. Bizim də borcumuz da ana kimi. Vətənpərvər evlad böyüdə. Başımız ucu olsun xalqı yanında, devlət yanında. Torpaqlarımızı aldı. Elə bil ki, bizim hər bir şey var. Var, dövlət. Hər bir şeyi mən onda görürəm. Torpaqlarımız bütövləşdi. Uşaqlar da həmişə onu arzulayırdı. Deyirdi ana, torpaqlarımız bütövləşsə, biz də demək olar ki, xoşbəxt.
Deməli, özüm də işləyirəm. Həsənlə Hüseynin evinin tikintisində. O belə də, hə? Görsən, hər şey bacarır da, tərifləyir məni. Hər şey. Sağ ol, başqa. Tərifləyir məni. Yox, buranı biraz bağlamaq lazımdır, hə? Buradan. Demirəm, hələ hazırdan götürün, hə? Xeyirli olsun. Sağ olun, sağ olun. Uğurlu olsun. Sağ olun. Həsənlə Hüseyn burada xoşbəxt yaşasın. Sağ olun. Gözəl gəlin gətirək. İnşallah. Gözəl qız alaq. Sizin də əliniz, qolunuz var olun. Sağ olun, sağ olun, sağ olun. Bir də xanımı bura ev tikiləndən sonra gətirəcəm. Sağ olun. Allaha əmanət olun. Xeyirli uğurlu olsun. Sağ olun.